kilo yarım gelecek. Eşte de keseceksen içinden bir litre su dökülecek. Her şey elirler. Her cür şeylere el atırlar. O vakti ben görürdüm bunu. Mesela almin satırlardı. Mildi. Almin mili. Mis mili. İçine torpağı doldurup çekişle nezirlerdi. 50 tane şeyin üstünde millerin içinde çekende bir 5 kilo udurdun. Yani kardeşler bunların hamısı misallardır. Tacir dürüst olmalıdır. 8. amil kardeşler, Müslüman tacir doğru danışmalıdır. Ve emin olmalıdır. Bir şey, mesela böyle açık bir şey diyeyim. Senden gelirler soruşurlar ki, bu mal haranındır. Bu sunu hara istihza edilir. Bunu Gürcistan istihza edilir. Veyahut da böyle diyeyim, biri Çin malıdır, biri Japon malıdır. Japon malı yaxşı satılır, Çin malına rəğbət yoxdur. Biri geldi senden soruşmadı, dedi ki mənə bir dənə siveç ver. Tamam, sən bir dənə siveç verdin, çıxdı getdi. Heç nə soruşmadı, aldın satın. Burada problem yoxdur, sıxıntı yoxdur. Biri de geldi dedi ki mənə Japonya'nın siveçini ver, Almanya'nın siveçini ver, Türkiye'nin siveçini ver. Sən götürüb Çin'in bildiğin halde siveçini verirsənsə bu ticarətdə xəyanətdir. Buna ticarətdə xəyanət deyirlər, yəni əmanətə riayət eləmirsən. İkinci bir məsələ, biri gəlir sağa deyir ki, sən bu maşın yağını hardan götürürsən? Mənim də dükkanım var, sənin də dükkanın var, ikimiz də yağ satırıq. Hardan götürürsən? Sən iki seçim arasındasan. Ya deyəcəksən ki, mən bunu filan yerdən götürürəm və doğru dersən. Ya dersən ki, mən götürdüyüm şeyi sağa demək istəmirəm. İkisində də doğrusan. Amma sən bunu tutaq ki, Qaracalıdan götürürsən, ona deyirsən ki, mən bunu Naparoldan götürürəm. Buna da yalan deyirlər. Ona görə Müslüman həm doğru danışmalıdır, həm də xəyanət eləməməlidir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "İnne tüccara yub'asuna yawmal qiyamati fuccaran." Həqiqətən ticarətlə məşğul olanlar qiyamət günü fasiq olaraq, günahkar olaraq həşr olunacaqlar. 3 nəfər istisna. 3 sifəti daşıyan tacirlər istisna. İlla men ittaqa. Sadəcə alverində Allahdan qorxanlar istisna. Və barra, yəni müştərisiylə dürüst olaraq davranan, və sadaqa və müştərisini aldatmayan. Deməli, sən işində Allahdan qorxdunsa, doğru danışdınsa, əmanətə xəyanət eləmədinsə, sən qiyamət günü fasiq deyil, mömin olan tacirlərdən Allahın huzuruna gələcəksən və sıddıqlarla, şəhidlərlə həşr olunacaqsan qiyamət günü. Həmçinin qardaşlar, belə eləmək ruzinin bərəkətini aparır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əgər alış-veriş edənlər doğru danışarlarsa, eyblərini ortaya qoyarlarsa, Allah onların qazancına bərəkət verər. Əgər yalan danışarlarsa, eybini örtərlərsə, Allah onların ruzisinin bərəkətini qaldırar. Ona görə bu şeylərin hamısı dini öyütlər önəmlidir. Məsələlərdən qardaşlar, müsəlman tacir sələmdən uzaq durmalıdır. Sələmin hər bir türündən uzaq durmalıdır. Sələm almaqdan, sələm verməkdən, sələm alıq verənlərə şahid durmaqdan, onu yazmaqdan, ona vəkalət deyək, sələm verilən yeri yönəltməkdən hamısından uzaq durmalıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, Allah lənət eləsin, sələm alanlara, sələmi verənlərə, sələmə vəkil duranlara və ona vermək üçün şahid olanlara. Bu şeylərin hamısı Resulullah sallallahu aleyhi ve sellemin diliyle olmuştur. Aziz ve mühterem kardeşlerim, hemçinin dikkat olunan meselelerden biri de tacir Müslüman her zaman Allah azze ve celle'nin onu gördüğünü yadından çıkartmamalıdır. Allah azze ve celle'nin onu gördüğünü yadından çıkartmamalıdır. Bakın, dükkanlarınıza birçoklarınız kamera yerleştirirsiniz. Kamera. Satıcılar götürürsünüz. Satıcı bildikdə ki kamera var, oğurluqdan geri çekilir. Oğurlamaq istemir. Niye? Çünkü bilir ki sahibi onun oğradığını görecek. Ve kamera var diye oğurluq eləmir. Bilse ki kamera onu görmür. Ve kamera başka yerdədir. Ne inir? İman yoxdursa, ixlas yoxdursa oğurluq eləyir. Bilmemiz lazımdır ki üzerimizde kameraya ihtiyacımız